Əziz izləyicilər, bax bu gördüyünüz Tərtərə düşən Tərtərin bir küçəsinə təkcə düşən qəlpələrdir. Top qəlpəsi, qırat qəlpəsi. Bax görürsüz. Hələ bu bir az hissəsidir. Dostum var yığır. Deyir həm ona görə yığıram, bir metal kimi yığır bir yerə, həm də deyir maşınların təkərinə batır, zərər eləyir. Yəni o qədər çoxdur ki, uşaqlar yığır küçəni təmizləmək məqsədi ilə. Baxın. Bunlar hamısı evləri dağıdan. Hələ çoxsu pəncərələrdə qalıb. Çoxsu, nə bilim, baba bunlar, görsünüz, ülgüz kimidir. Ülgüz kimidir hamısı. Məhv eləyir insanı. Bax, bax, budur. Görsünüz necədir. Bunlar hamısı hələ evlərə, divarlara girən, kolların içinə, otların içinə düşənləri demirəm. Baxın, bax, belədir. Burada hamı namərd erməniləri lənət deyir ki, yəni kişi kimi vuruşmurlar, adi evlərə atırlar. Baxın, da nə deyim, bax belə. Bu da, hə, təbii ki, qırat qəlbəsidir, bax bu. Təsəvvürün ot kimi olur, nə qədər evlər yanıb, yəni sujetimizdə görəcəksiniz.